Mərkəzi Seçki Komissiyası avtomobil qəzasında həlak olan deputatlığa namizəd Nəsiman Ayaqqubulunun seçki bülletenlərində adı ilə bağlı qərar verib. Bu barədə komissiyasının bugün keçirilən iclasında müvafiq qərar müzakirəyə çıxarılıb. Bundan əvvəl Nəsiman Qaraoğlu Yaqublunun namizədliyi qeydə alınıb və bülletenlərdə adı çap edilib. Dairə seçki komissiyalarına təqdim edilib. Seçki məcəlləsinə əsasən bülletenlərə əlavə və dəyişikliklər haqqında məlumatları məntəqə seçki komissiyasında yerləşdirilir. Komissiya üzvlərinin rəyindən sonra qeyd edilib ki, dairə seçki komissiyasına atılacaq addımlar haqqında müvafiq tapşırıq veriləcək. MSK sədri Məzahir Pənahov əlavə edib ki, məlumat lövhəsində Nəsiman Yaqublunun seçki marafonunu dayandırdığı qeyd edilməlidir. Xatırladaq ki, Bakı Dövlət Universitetində müəllim işləyən Nəsiman Yaqublu tarixçi professordur. O, Zəngilan Qubadlı dairəsindən deputatlığa namizəd olub və Zəngilandan seçicilərlə görüşdən qayıdan zaman yol qəzasına düşüb.